Ümumdünya Səhiyyə Təşkilatının Səhiyyə Təcili Yardım Proqramının direktoru Michael Ryan hava yolu ilə koronavirusun yoluxma ehtimalı barədə danışıb. Ria Novist xəbər verir ki, Ryan virusun hava ilə ötürülə biləcəyini istisna etməyib. Onun sözlərinə görə, Sənqapur alimləri infeksiya hallarının təxminən 6 faizinin virusun simptomsuz daşıyıcılarından qaynaqlandığını qənaətinə gəliblər. Rayan deyib ki, ancaq bu vəziyyətdə hələ də pandemiyanın hərəkətverici qüvvəsinin asqırmaq, öskürmək və ya yoluxmuş səthlər olduğuna inanırıq. Ümumdünya Səhiyyə Təşkilatı nümayəndəsi eyni zamanda təşkilatın mütəxəssislər qrupunun sağlam insanların qoruyucu maskalardan İstifadə etməsinin effektivliyini qiymətləndirmək üçün bütün mümkün materialları öyrəndiyini də bildirib. Bununla yanaşı həkimlər və tibb işçiləri üçün cərrahi və xüsusi tibbi maskaların istifadəsi prioritet olaraq qalır, deyə əlavə edib.